isteği Abuşar Müzeyev'den geliyor, polkovnik. Ehtiyatta olan polkovnik. Bizim değerli zabitlerimizden biridir. Allah... Bir de Elhan Ganiyev'den esasen. Yani onların ikisinden geliyor. Çünkü o şeyden batalyonun komandörü Elhan'dan sonra Abuşar Müzeyev. Bu çok güzel anana değerli. Evet. Deyim ki bilsin necədir. Komandirdən komandirə keçən tabordu, brigadadı, birləşmədi, yəni korpusdu. Bunlar hamısı tarix yazılmalı deyəl mənim. Elə deyir, razısız mənim? Əlbəttə ki, tarixin mən sırağa gündə çıxışımda dedim. Yəni o tarixi işıqlandıranlara çox minnətdar olmaq lazımdır. Tarixi yaradanlar heç hiss eləmirlər ki, onlar nəsə yaradır. Yəmşan, onunla bağlı, taborla bağlı düzüm desən bilmirəm. O bizim Azərbaycan Müdafiə Nazirliyinin muzeyində nə isə var ya yoxdur? Yox, orada bilmirəm olmağını. Biz indi özümüzün o iki şey var, Babək 44 tutar. Bildim, bilirəm, bəli. Yaradıblar. Əsasən Qaniyev, Elxan Qaniyev o işdən məşğuldur. Yəni inşallah biz yığılışırıq, yəni yer təşkil eləyir. Çox gözəl təşəbbüslərim, çox gözəl təşəbbüslərim. Elə Nazim Əhmədov Nazim sən tanıyırsınız. Bəli, bəli, bəli. Yəni, İyəmşə Nazim müəllimi də, digər dostlarımızı da salamlayırıq. Onların da çox böyük, həm 1-ci Qarabağ savaşında, həm 2-ci Qarabağ savaşında çox böyük xidmətləri olub. Elxan, onlar təşkil edirlər ki, biz ayın dekabrın 24-də biz Ağdərə Sırxavan yolunu, yəni ki, o Ağdərə vaxtı ilə getdiyiniz, bəli, inşallah. Əsasən Çıldırana gelmək lazımdır. İnşallah, inşallah. Çıldıran içəliyində bizim batalyonun 17 dənə bir zabit, 16 əskərimiz orada şəhid oldular. Onlar Allah rəhmət eləsin. Xilas etməyinə əsasən onlar qaldılar, könüllü qaldılar o uşaqlar. Və sonra da şəhid oldu. Şəhid oldular orada, bəli. Mən eşitmişəm onun haqqında. Bilirəm ki, onlar haqqında da bir kitab yazılırdı, əlməli. Yazılır, indi, yox, Babək 44 taburu haqqında yazılır. O ayrıca elə bir ki... Ayrıca, yəni ki, əsas birinci onların siyasi, bizim tək o 17 nəfərdən yox, orada bizə 374 nəfərdir. Mümin batalyonda şəhidlərimizin sayı 374 nəfərdir. Allah hər birinə rəhmət eləsin. Yəqəmişən, yenə də deyirəm, dəyərli dostlar, burada çoxlu suallar var. Ömər bəy, biraz səbirli olun, ard-ard yazırsınız. Veteranlıqla bağlı da mən ötən günlərdə veteran komissiyasına əlaqə saxlamışam, komissiyanın sədri ilə də bəzi məlumatlarım olacaq, əziz dostlar, narahat olmayın, narahat olmayın. Biraz səbirli olun, indi suallarınızı da oxuyacağım. Əlməlimin çox maraqlı açıqlamaları var. Fikrinizi davam etdin, Əlməlim, yəni o kitab təqdimatı və digər şəhidlərimizlə bağlı. Təqdimatında çox gözəl keçdi. Əlməlim, bunu olmalıdır, hamısı yazmalıdır. Mən yenə orada... Naxçıvandan tutmuş bütün Azərbaycan ərazisini, yəni... Yəni o yazarlar o işlə məşğul olmasalar, yəni ki, bizim gələcəyimiz heç kəs... Tariximiz olmayacaq. Yəni kimsə... O söz-söhbət gedir də hər yerdə olur verəncənə, heç döyüş bilmir nə olan şeydir, döyüşdə olmuyor, veteran kınışqası cibində gəzir məsələn üçün də, gedib bir yerdə də oturanda elə də ağzı dolusu danışır məsələn üçün ki... Qafqaz dağlarını bu yaradır. Kiminsə söhbətini, yəni kimsə öz döyüş haqqında onun üçün danışırsa, o onu öz adına yazıb məsələn üçün danışır da. Amma bu yazarlar olmayanda bu cür alınır da, yəni ki, tarixi... Bilmək olmur, kimlər bunu yaradır. Yaradanlar axı bilmir, o tarix yaradır. O işini görür. Dəyərli dostlar, Əlməlimin bir qardaş kimi onun sözünü kəsirəm, yəni balla kəsirəm. Hal-hazırda bizi 200-ə yaxın, bu son vaxtlar YouTube-da belədir. 200 göstərir, bir də görürsən ki, 2000-i keçib. Yəni göstərir, rəqəmi bu 22 dəqiqə ərzində dəyərli Əli bəyin fikirlərini, yəni... Xayiş eləm, bəyənin, paylaşın və kanala abunə olun, dəyərli dostlar. Çox xayiş eləm. Bu fikirləri, bilirsiniz, biz azala-azala gedirik. Yəni, biz ötən həftələrdə, mən efirlərin birində dedim, Əlməlim gözəl bilir, Əlməlimdən eyni sırada, yəni bir yerdə addımlayan Siyapxan müəllim Cəfərov dünyasını dəyişdi. Allah rəhmət eləsin. Bir briqadanın qərargah rəisi. Rəis olur. Çox belə deyim, mühüm vəzifələrdən biridir. Briqadanın qərargah rəisi o briqadanın döyünən ürəyi, beyni, bəli, qərarları verəndir. Bəli, ona görə Əli müəllimin bu günləri həm döyüşdə gördüyü, həm təlim briqadasında gördüyü, həm
bugün yaşadığımız hayatta rastlaştığı meseleler ve dile getirdiği problemler bu elm elimden Üzeyir'in problemleri değil. Bu bütövlükte bizim cemiyetin problemleridir. Ben de o suallara da keserim. Buyurun elm elim. Fikrinizi devam ettirin. Yani ki buraya gelende yani adi bir bu tıkaç meselesi. Tıkaç, böyle. Mesela yani. Adi bir şeydir. Da. Bunu yaratmak, düzeltmek olar da. Bu, Ziya Bunyado o prospekti. İnanın ki bir körpünü keçmək üçün bütün maşınlar gəlib girir sağ yoldan. Girir. Dardanel boğazı. Sonra körpüdən düşür. Bu körpünün o bir ikinci yolu da. O yol ki var. Onu düzəldim, düzünə aparım da. Pul yoxdur da ona görə əlməm. Yoxdur da pul yoxdur da yolu düzəltsinlər. Halbuki o yola verilən pullarla yani adi bir Bakının şey altını üstünə, üstünə altına çevirmək olur. Qələbə kinoteatrının yanından düşür. Aşağı o köməkçi yolla da bizim ki. Ona orada o körpünün altından keçmək düzünə getmək lazım. Çünki ona o yolu kəsə-kəsə keçir yolun soluna, bütün maşınların qabağını kəsir. Sürəti də öldürür. Sonra keçir ki dönmə əməliyyatını aparandan sonra təzədən sağa getməlidir axı. Sağa maşınların qabağını kəsə-kəsə keçir yolun sağına bütün sərf eləyir. Açın, siz bilmirsiniz benzinə sərf eləyir. Nə qədər tıxac bol olarsa ciblər şişəcək, başa düşürsün. Bu dillərin problemi həll olunur. Bu deməli belə çıxır ki, bu iskustumun, yəni bu süni şəkildə eləyirlər. Mən süni şəkildə eləyir. Açığın deyim ki, bu çox ciddi məsələdir. Bu məsələ ilə məşğul olmaq lazımdır. Dəyərli dostlar, mən əlməlimi çox da yormayım. Dəyərli qardaşımız tıxacları yara-yara gəlib çıxır. Mən Vəsalət bəyi salamlayıram. Emil bəyi salamlayıram. Ömər bəy, yazırsınız salam. Hüseynov Ömər 2. Qarabağ müharibəsində Qubadlı rayonunun azadlığı və ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Veteranlıq statusu ala bilmirəm. Dəfələrlə müraciət etmişəm. Əziz qardaşım Ömər bəy, mən sizə yolunu deyirəm. Bir dəfə müraciət edirsiniz sizə ya təsdiq gəlir ya da imtina gəlir. Ondan sonra müraciət edirsiniz məhkəməyə və o məsələ öz həllini tapır. Yazırsınız sizdən xahiş edirəm mənə kömək edəsiniz. O budur. Əlimizdən bu gəlir. Biz sizə demirik hansısa bir artıq əsiyyə hərəkət. Mən komissiyada bəli, həm səlahiyyətimiz yoxdur, həm də sənə yolunu deyirik əziz qardaşım. Allah səni var eləsin. Sənin kimi, yəni sən deyirik, sən bizdən yaşlı, yaşda kiçiksən, həm əlim əlimdən, həm məndən. Ona görə bir oğlumuz kimi, bir doğmamız kimi sənə deyirik, narahat olmayın. Yenə yazsın Üzeyir müəllim, veteran statusu ala bilməyən bir qrup veteranlara söz vermişdiniz ki, Nazirlər Kabinetində görüş keçirəcəksiniz. Nazirlər Kabinetinə dəfələrlə mən müraciət elədim və Nazirlər Kabinetində o görüşə nail ola bilmədim. Ehtiyatda olan bir polkovnik kimi deyirəm. Amma Müdafiə Nazirinin komissiyasından sizə deyirəm. Ona görə o komissiya artıq, yəni bu yaxın günlərdə daha bir iclasını keçirəcək. Sənədlər hazırlanır bildiyim qədər. Yeri gəlmişin o dostlar ki, hansı ki bura mənə yazırdılar ki, mən medalları almışam artıq vəsiqələri ala bilmirəm. Gözünüz aydın olsun, o vəsiqələr də gəlib. İmkanı olan, vaxtı olan, burada yaxınlaşırsınız şəxsiyyət vəsiqəsində Müdafiə Nazirliyinin nəzarət buraxılış məntəqəsində. Orada sənədinizi təqdim edirsiniz, baxırlar siyahına, vəsiqəniz oradadır ya yox. Mən isə yəni o vəsiqələri gözümlə gördüm. Bir neçə yüz vəsiqə gəlib, Azərbaycan Respublikası müharibə veteranı vəsiqəsi gəlib. Artıq gəlib, yəni alacaqsınız. Yeni il qabağı o vəsiqələri yavaş-yavaş, yəni kim Müdafiə Nazirliyindən almalıdır, kim isə öz səfərbərliyi və hərbi xidmətə çağırışı da dövlət xidmətindən öz bu gözlərimlə gördüm və o vəsiqələr də artıq hazırdır, biləsiniz. Mənim yanımda, yəni orada mən Müdafiə Nazirliyində olanda əskərlərimiz vaxtikən döyüşlərdə iştirak edən kimi normal şəkildə, kimi çəlli ilə, yəni həsa ilə gəlirdilər, sənədlərini təqdim edirdilər, baxırdılar, sənədi hazırdırsa sənədlərini verirdilər, müharibə veteranı vəsiqəsi, kimin sənədi hazır deyildi, məsələn eləsi var ki, sənədlərini verib, şəkil verməyib, deyirdilər ki, mütləq iki ədəd şəkil gətirmək lazımdır, rəngli şəkil ki, vəsiqəyə yapışdırılsın. Əziz qardaşım, öyrənə biləcəyim buydu. Yəni, mənim əlimlə başqa bir imkan yoxdur durum yalana. Nazirlər Kabinetində biz hələ davam eləyəcəyik. Biz oranı, demirəm, şturmla götürəcəyik. Allah eləməsin. Yəni, mən demək istəyirəm ki, əziz qardaşım, biz bu məsələlərlə maraqlanırıq. Sevda xanım yazır, Rəhimova, salamlayırıq. Ərəsun Məmişov, bayalar da bir başqa kanalda yazmışdı. Salamlayıram, dəyərli dostlar. Ərəsun bəy yazır. Ərəsun Bağırov. Yox, Məmişov. Bağırov da bizim aktiv dostlarımızdan biridir.
Deməli, veteranlıq 44 yazı. Salam Üzeyir müəllim, xahiş edirəm veteranlardan danışın. Mənə gəlir ki, bəzi şeyləri dedim əziz dostlar. Nazirlikdə oturub veteranlıq alanlar alırlar. Amma bizlər 3 aydan çox əziyyət çəkdik, bizə verilmədi. Veriləcək, narahat olmayın. Bu məsələ hər gün deməli gündəmdədir. Sevda xanım yəqin bizim hər zaman dəyərli izləyicimiz efirə biraz gec qatıldı deyə vertolyot qəzasında şəhid olanlara Allahdan rəhmət diləyir. Dəyərli qonağımız ehtiyatda olan zabitimiz, baş zabitimiz Əli müəllim. Zabitlər çoxdur amma Əli müəllim yəni baş zabitlərimizdən biridir. O öz baş sağlığını ailələrə bildirdi. Mən də yəni buradan həm Sevda xanımın fikirlərinə qatılıram, həm də deməli onu qeyd eləmək istəyirəm ki, bizdə Bakıda, rayonlarda xeyli yəni ərazilər var. O bayalar verilişlərinin birində də dəyərli dostlarımızdan biri dedi ki, nə bilim B masivi, V masivi, elə o masivi verək biz şəhidlərin adına, bilsinlər ki, filan masivdə tutaq ki deyirəm, Məmmədov Məmməd şəhid də və ya da Əliyev Əli şəhid və ya da bir başqa şəhidimizin adına olan masiv. Elə deyil məlum? Mütləq, masiv sözünün başını ləğv eləmək lazımdır. İndi qoyublar Y masivi, D masivi, nə bilim nə masivi.